Bura bir kardeşimiz gelip. Otur, otur, otur. Adın neydi senin? Benim adım Valeh'ti. Valeh, Valeh gelip, Valeh. Aysugül de gördüm ben, deysen Aysugül de gelip. Aysugül şiddete məruz kalmış, Aysugül dediler gelir. Ne baş verir ki o təcili bura gelip. Bunu da biz gedişatda biləcəyik. Valeh Bey'in kardeşi bir neçə gün bundan önce, ayın neçəsi? Ayın həftənin dördüncü günü. Bu həftənin, keçən həftənin dördüncü günü. Keçən həftənin dördüncü günü çağırıb. Təxminən 6 gün bundan önce öldürülüb. Yox. Yox. Zəng eləyib çağırıblar kardeşimi. Aha. Mal adıyla bir heyvan alıb içiyor. Aha. Mal adıyla ki 25 tane mal var, bilmirəm ki çağıran. Neçə yaşı var idi kardeşinizin? Kardeşimin 43 yaşı var idi. 43 yaşlı, adı neydi? Adı Ramin, Cəfər İndi Ramin. Gəlib kardeşimiz, 43 yaşlı Ramin, 2 uşaq atası Ramin. Niye öldürülüb? Bunun Şamaxıdan, Qobustandan. Sonra 8 nəfər həftənin 5-ci günü 8 nəfər gəlib bunun yanına. Təşkilatçı Arif var. Padar deyiləm. O da malqara işinə məşğuldur. O heyvan saxlayır. Aha. Qardaşımla arasında pul söhbət olub. Aha. Amma haqqı hesabda onu satıb 2016-dan satıb. O 2016-da da o pul necə satıb ona. Onda da qardaşımı çağırıb allatdırıb. Heyvan aldı ilə ki, heyvan var, çağırıb alladıb, almışdı pulu, Göcüm əlindən 7000-i almışlar. O vaxt polisə vermişdiniz? Heç kimə vermədim ki, kişinin haqqıdır, 4500 manatdır oradan. O döymək olmaz, amma yenə də bağışlamışsınız da belə deyək. Heç eləmədim, 4500 manat da pulu var idi, borcu var idi, dedim, nəsə pul çatmayacaq. Nədə bu söhbət bağlandı, getdi. İndi Şakir deyilən biri tutublar onu. Öldürəni. Öldürəni. Şakir. Necə? Bax bir dəqiqə. Adın nə oldu? Mənim adım Valeydi. Mən qardaşımın yanına balinsiyaya getdim. Həftənin 6-cı günü. Mən zəng vurdular ki, qardaşım birinci dedilər dalaşıb, sonra dedilər tutublar. 6-cı günü olub. 6-cı günü. Həftənin 6-cı günü. Mənə zəng vurdu ki. Keçən 6-cı günü. Keçən 6-cı günü. Mən zəng vurdular ki, qardaşım Şamaxı rayonunda balinsiyadadır. Mən getdim, gördüm qardaşıma 11 dənə bıçaq vurublar. Oo. Mən qardaşımla, qardaşımın mənlə danışığı mənə allatdı. Qardaşımı götürüb gələrdim Bakıya. Yəni o, baxmazdım. Bıçaqlar harasına vurulmuşdu Valeh? Bıçaqlar burada var, şəkillər var. Təqdim edəcəm bu dəqiqələrdə. Çəkdirmişəm o bütün bıçaqları. Allah rəhmət eləsin. Hardan vurulub? Bax, deyinə təxminəndir. Buradan da vurublar. Döş qəfəsi. Bu çox əlləşir. Alnından da vurublar. 8 nəfər gəlib bunun üstünə. Oturub 8 nəfərlə söhbət eləyib. Bu 8 nəfər çıxıb qayıdıb gedib. İsmaillidə baş verib amma hadisə. İsmailin lahıcında. İsmaillidə yazın dostlar ora. İsmailin lahıcında. Bu 8 nəfər qayıdıb gedib. Qardaşımın mənə özü dedi ki, Rarmasiyada olduğu dedi ki, özü mənə dedi ki, sözü deyirəm. 8 nəfər qayıdıb gedəndən sonra gecə orada otel kimi bir vaqon var. Biz indi məsələn dağdan heyvan gətirəndə, eləyəndə gəlib orada yatırıq. Maşın gözləyəndə. Pulumuzu veririk, oran kamerası da var heyvanın. Kimsə uğramasın, eləməsin deyə bənə. Orada qardaşım yatdığı yerdə həmən bu 8 nəfərin 3-ü gecə qayıdıb gəlib. Gəlib qardaşımın üstünə, qardaşımın özü mənə dedi ki, öz dili ilə dedi ki, mən nə bilim ki, qardaşım dünyasını dəyişəcək. Çəkiliş nə alardım bu sözü. Qardaşım, bunlar 3 nəfər giriblər içəri. Bu üstündə olan pulu da müəyyən qədər olan puldan da sahib verib kafeyin yəsinə. Ki, gecə yatıb eləyəndə kimsə gəlib girər, eləyər, otel kimi də mən yatıram, o yatır, kim nə bilir ki, kim nədir. Bizə gedəndə üstümüzdə 5 min, 10 minlə gedir, 50 min, 60 min, 40 min. İndi adı bir dənə quzu alırsan 300 ma, 250 ma, 200 ma pul tutur. Gedib qardaşım, gəlib giriblər içəri. 3 nəfər, bir Şakir olub, ikisinin adını bilmirəm. 2 nəfər giriblər içəri, 3 nəfər giriblər içəri, qardaşımı başlayıblar qardaşımla dalaşmağa, qardaşımla vuruşmağa. Qardaşım da mənə dedikindən, şey yox, şəkil indi atacaqlar. Yox, şəkil atmamışdım, mən dəfəcəyini atmışdım, çəkilişi. Qardaşımı giriblər içəri, 2-3 nəfər. Qardaşım deyir, birin vaqondan deyir, təpiklədim, saldım. Sonra qardaşımın üstünə, qardaşıma 11 dənə bıçaq vurublar. 11 bıçaqdan sonra Şamaxı rayonunun baş həkiminin də burada ehtiyatsızlıq üzvatından səhlənkarlıq iddia edir. Səhlənkarlıq
sərəncarlığı üzbatından, mənim qardaşım dünyasını dəyişir, mənim özüm yetim oğlan. İsmailli də bıçaqlanıbsa, niyə Şamaxıya gətiriblər? Özü deyib ki, nəsə şübhələnib, niyə deyinsə, özü deyib ki, mən Şamaxıya aparım. Bizim uşaqlar, biz Şamaxının 6-cı gün Şamaxıda qoyun bazardır. Biz hamımız orada olur. Bizim kət camatın çoxsa elə eyvandarlığına, alverinə məşğul olur. Əm uşaqlardır, bibim uşaqlardır, hamısı orada olur. Mən də Bakıdan gedib çıxınca, bibim oğlu, əm oğlu gedib satmışdı balinesiya. Amma heç kim bıraxmamışlar yanına. Mən girib qardaşımla özüm söhbət eləmişəm. Bu üç nəfərdən, 11 bıçaq vırıblar. Mən də birinci gün. Biri həbs olunub əsas. Biri əsas, bunlar əsas təşkilatçı var, həmən Arif. Bu həbs olunan 18 il türmə yatıb. Mən bunun 18 il türmə yatan həbs olmağını istəmirəm. Mən bu 8 nəfərin sizdən xahiş eləyirəm. Bir dövlətimdən, Azərbaycan xalqına güvənərək mən xahiş eləyirəm ki, bu 8 nəfərin 8-in də məsuliyyətə cəlb eləsinlər. Bəs indi o 8 nəfərlə bağlı görüşlər keçirilib. İsmailli prokurorluğu nə deyir sizə? Mənim heç yana getməmişəm. Hələ gedir. Sizi baş prokurorluqda görüşə də təyin edərik. Bir səbirli ol, vali. Mən baş prokurorluğumuz ümumiyyətlə Daxili İşlər Nazirliyi... Bir saniyə, vali, söz verəcəm. Ümumiyyətlə Daxili İşlər Nazirliyinə, baş prokurorluğuna mən hər zaman təşəkkür edirəm. Bax, bizim sorğularımıza operativ yanaşırlar. Biz hörmətli Kamran müəllimə də təşəkkür edirik, Vilayət müəllimə də təşəkkür edirik ki, məktublarımıza anidən cavab verilir, tez yəni, və görüşlərlə təşkil olunur. Biz sizin adınızdan da, verilişimiz adından da, hörmətli Kamran Əliyev cənablarına müraciət edəcəyik. Baş prokurorluqda da görüşün. Baş prokurorluqda da görüşək. Bir indi qısa aramız olacaq. Qaydan kimi hüquqi tərəfdən də danışaq. 8 nəfər varsa, kameralar silinməyibsə hələ, belə deyək, itməyibsə nə baş verə bilər?